Elə əziz tamaşaçılar, çare efirdədir. Telefonumuz 510-02-04-69-74 SMS ünvanımızı açıqdır. Mövzumuz bu günləri kəskin respirator xəstəliklərdir, virus xəstəliklərdir. Və bayaqki bir telefonu qəbul elədi ki, burada öskürək var, amma yoxlanılır, heç bir effekt yoxdur. Yəni, nəticə yoxdur, diagnoz yoxdur. Mən istəyərim. Uduz xanım, siz də buna bir münasibət bildirəsiniz. Bəli, yəni Arzu xanım çox düzgün izah elədi ki, yaxşı olar ki, elə bir də yaxmadan versin, yəni göbələk yoxlamasına qarşı müalicə aparsın. Yəni son vaxtlar bu çox geniş yayılmışdır, öskürəklər kəsmir. Biz artıq burada bronxitlərə aid bitki yığımı deyir. Artıq başqa yönümdə, yəni bitki yığımları tərtib edirik. Mütləq onun da tərkibində staflokoklara, streptokoklara yanaşı olaraq müxtəlif növ, xüsusən də kandidalara qarşı, göbələklərə qarşı biz bitkilər əlavə edirik. Belə bir yığım bizim yaşıl apsekdə də varımızdır, belə yığım. Adı faringitdir. Yəni bu faringit bitki yığımını laringitdir, traxeyitdir, bronxitdir, tanzilit, yəni yuxarı tənəffüs yollarının bütün iltihabı xəstəliklərinə çox şey oldu. Çox gözəl nəticə verdi doğrudan da. Bu şərtlə ki, onu içirlər, eyni zamanda həmin bitki ilə də qarqara edirlər. Bitki ilə qarqara etdikdə propolis əlavə etmək lazımdır. Yəni dəmləmənin içərisinə tutaq bir stəkan dəmləməyə bir çay qaşığı propolisin cövhəri əlavə edilir. Gündə 5-6 dəfə də qarqara edilir həmin bitki yığını. Həm də gündə 5-6 dəfə yeməkdən sonra isti halda qurtum-qurtum o bitkini daxilə qəbul etmək lazımdır. Təşəkkür edirəm, Ulduz xanım. Ümumiyyətlə, doğrudan bu boğaz xəstəliklərinin hamısı da öskürək verir. Mən özüm də biraz bu danışan adamlar hamısı. Əsasən də müəllim xəstəliyi deyirlər. Bu danışan adamlarda çox olur, bu şey baş verir. Və doğrudan da burada bir neçə şeylər var. Məsələn, həm propolislə sizin dediyiniz müalicə, həm tutaq ki, adı balın özü ilə müalicə bəzən effekt verir, bəzən effekt vermir. Bir də mənim bir məşhur çıxındır məsələm var. O çıxındır. Ki, bunu çıxındırı nazi-nazi fal-fal doğruyursunuz. Elə bir ki, kartofu qızartmaq üçün hazırladığınız kimi pərdə-pərdə dilin üstündə sorursunuz. Bu çox yaxşı effekt verir və gün ərzində hesab edin ki, bir çuxunduru sorsanız qorxmayın. Heç bir şey verməz. Çuxundur ağarır və atırsınız. Ağarır, atırsınız. Yaxşı effekt verir. Bu qrip xəstəliyində də, boğaz ağrılarında da, faringitlərdə, tanzilitlərdə yaxşı nəticə verir. Çünki o həmən sahənin mikroflorasını yaxşılaşdırır. Eyni zamanda o şirəsin burnuna da damızdırmaq olar. Çuxundurun şirəsi. Bəli, çox sağ olun. O, mən yadıma saldınız. Keçən dəfə də birinə mən məsləhət gördüm efirdə. Dedi ki, bəs keçmir, dedim onun burnuna çuxundurun şirəsini damızdırsınlar. Belə əziz tamaşaçılar, telefonumuz 510-02-04-69-74 SMS ünvanımız açıqdır. Alo. Alo. Bəli. Hər vaxtınız xeyir. Ağabətiniz xeyir olsun. Mənim 20 yaşım var da, boyum 152 cm-dir. Bilməyəsin, bununla əlaqda bir çarə deyərdirsə mənə. Neçə yaşınız var? 20 yaşım var. 20 yaşınız var. Biraz gecdən gələmişsiniz. Yəni, saat hesabına demirəm, il hesabına deyirəm ki, yəni, biraz gecdən gələmişsiniz, 20 yaş bir qədər. Amma hər halda hələ ümid var, qorxmayın, çəkinməyin. İndi həkimlər cavablandırarlar. Təşəkkür edirəm, çox sağ olun. Buyurun. Bilirsiniz, son vaxtlar belə çox xəstələr müraciət edirlər. Ya həddən artıq hündür olur boyları, ya da ki, balaca olur. Birinci növbədə, qızım, mütləq siz müayinə olunmalısınız ki, görək səbəb nədir. Bəzən adicə, adi inandırım sizi qurt xəstəliyi özü, mən hələ o qlobal problemləri demirəm. Uzun müddətli, xroniki qurt xəstəliyin özü bu inkişafına nə qədər təsir edir. Ona görə də bu xanım gərək tam müayinə olunsun, burada hormonal müayinədən tutmuş, bütün xırda bağırsaqlarına, qurtlar, hamısı müayinə olunandan sonra ola da bilər heç elə bir böyük bir problem olmasın, kömək eləmək. Yəni, o ümidin üzüb 20 yaşın var deyə oturmasın. Arzu xanım, bir sual verəcəm. Bu, biraz çox çətin sual olacaq. Mən niyə görə çətin deyirəm? Çalışaq ki, heç bir özəl klinikanı və filanı reklam eləməyək. Amma məsələ nə yerdədir? Müəyyən özəl klinikalara müraciət edirlər. Son zamanlar mən bildiyimə görə dövlət klinikalarında bu tip müayinələri aparmaq mümkün deyil. Ya mümkündürsə də bunu da deyin, xahiş edirəm. Niyə görə? Çünki özəl klinikalara müraciət edirlər və bəzən insanların imkanı olmadığı üçün bura müraciət edirlər. Yəni, çox baha başa gəlir. Ta ki, hormonal müayinələri aparmaq və s. Çox baha başa gəlir və insan istəmir getsin ora.
Buna göre de bize çok, mene çok SMS'ler gelir, zeng gelirler. Bak buna göre isteyerdim. Bak buna bir cevaplandırasınız. Böyle bir devlet klinikaları ya poliklinikalarda mümkün mü böyle bir muayeneler? Ümumiyyətlə hormonal analizler bütün dünyada hemşe baha hesab olundu. Neye göre? Çünkü hemen muayeneleri aparmak için istifadə olunan reaktivler özü baha başa gelir. Yani dünyanın hansı hissəsində? Laptopa İndi əgər dövlətin imkanı olub, əgər o aparatları quraşdırıb, o reaktivləri elə ala bilərsə, təbii ki, hamımız istəyirik ki, bu belə olsun. Amma ümumiyyətlə hormonal və infeksiyalar həmişə çox baha hesab olunur. Deməli, belə çıxır ki, ancaq özəl klinikalarda? Yox, var. Bəzi dövlət klinikalarında bəzi çox nadir hallarda eləyirlər, amma o özü çox biraz belə bilirsiniz, ince analizi, onu çox həddən artıq müəyyən şərtlər var. Orada laboratoriyanın temperaturasından tutmuş qanın götürülmə qaydasına vaxtına qədər, qadınlarda aybaşı siklinə uyğun olaraq qan hormonlarının götürülməsi məsələsinə qədər hamısı mütləq nəzərə alınmalıdır. Yəni bu elə belə sadəcə gəldi, hormon analizi verdi deyil. Və sadəcə olaraq mən bütün tamaşaçılarımıza deyirəm ki, bütün hormonları səhər tezdən ac qarına vermək lazımdır. Təşəkkür edirəm. Çox sağ olun. Buyurun. Yalçın müəllim, buyurun. Ümumiyyətlə boy artımı təbii ki 20 yaş və həmin dövrlərdə nisbətən azalır və burada genetik faktorlar rol oynaya bilər. Ola bilər irsi olaraq ana və yaxud ata tərəfdə nisbətən yəni kiçik boyluq olsun. Ancaq təqribən 24-25 yaşa qədər boy artması mümkündür. Ümumiyyətlə bu tipli hallarda yəni dartılma hərəkətlərindən, yəni turnik dediyimiz bir alətdən dartılma hərəkətlərinə istifadə olunmalıdır. Qaçış və üzgüçülük çox gözəl kömək eləyir yəni boy artımına. Əgər burada hormonal pozğunluğu yoxdursa və irsi meyilli yoxdursa, onda adi hallarda təbii ki, yəni bu vasitələrdən istifadə edib, təbii vasitələrdən eyni zamanda yer kökü məsələn, çox gözəl kömək edir. Ümumiyyətlə, A və E vitaminlərinə zəngin olan qidalarda yəni boy artımını gətirib çıxardır. Yəni, əsasən, səbəbi araşdırılmalıdır, ondan sonra təşəkkür edirəm. Bu, çox həll oluna bilən bir problem. Ulusxan, buyuruz. Bəli, yəni məsləhətlər düzgün verildi. Mənim də əlavələrim var. Yəni bağırsaqlar əgər normaldırsa, yəni həzm yaxşı gedirsə, tərkibində A vitaminli qidalardan çox istifadə etsin idmanla birlikdə. Mən belə resept deyərdim. Çox adama demişik, kömək edib. Amma bir şərtlə ki, o birlərdən də, yəni həm idmandan istifadə edəcək, dartınmadan, düzgün qidalanmadan və bu reseptlərdən də. Çuğundur 3 kilogram götürülür, qabığı soyulur, xırda doğranır, üzərinə 6 stəkan su əlavə edilir, qaynadılır yarısı qalana qədər. 3 stəkan burada çuğundurun suyu qalır, qaynadılması, dəmləməsi. Onun üzərinə 1 stəkan bişmiş inək südü əlavə edilir, cəmsi olur 4 stəkan, soyuducuya qoyulur. Hər gün eyni vaxtda 1 stəkan qəbul edilir, yaxşı olar ki, biraz yüksək dozada vitamin A kapsulası ilə birlikdə. Bunu qəbul edir. Bundan sonra keçir, mütləq şirələr qəbul etməlidir. Şirələri necə? Kök şirəsi, balqabaq şirəsi, yenə çuğundur şirəsi. Bunları növbələşdirilmək şərti ilə gündəlik qidasına yumurta sarısı, bal, süt bunları qəbul edir. Belə bir üzü qışa gedir istifadə edə bilər ki, hər gün səhər ac qarına bir yumurtanın sarısı, bir xörək qaşığı, iki xörək qaşığı balla qoğur-moğul çalınır. Üzərinə bir parça, yəni bir 20-30 qram yağ əlavə edilir, bir çay qaşığı kakao və qaynar süt. Yəni, gözəl bir kokteyl olur, səhər ac qarına bunu qəbul etsin. Bir 10 gün qəbul edir, bir 10 gün fasilə, yenə 10 gün qəbul etsin. Bir də həmin şəxs yaxşı olar ki, saat 11-dən 3-ə qədər yatmaq rejiminə xüsusi diqqət yetirsin. Həmin vaxtlar zehni işlə məşğul olmasın, yatsa yaxşı olur. Çünki həmin saatlarda, məhz alimlər belə deyir ki, boy hormonları daha aktivləşir həmin saatlarda. Kim ki, həmin saatlarda kompüter arxasında çoxlu fiziki iş görür ya dərs oxuyur? 2 ilə 3 arası. Saat 11-dən 3-ə qədər. Səhər 11-dən 3-ə qədər. Yox, axşam. Axşam saat 11-dən 3-ə qədər, gecə 3-ə qədər. Yəni, yaxşı olar ki, o gecə yatmamağı, gecə işləməyi yığışdırsınlar. Çox var insanlar ki, institutda hazırlaşırlar, tələbələr, həddən artıq dərs oxuyanlarda görürsünüz ki, boy çıxmır. Səbəb də odur, yəni gecə oturub dərs oxuyurlar. Həmin boy hormonları aktivləşmir onlarda. Təşəkkür edirəm. Bir əlavə eləmək istəyirəm, fikir etməyəm. Bütün bu vasitələrlə yanaşı, son illərdə cərrahi əməliyyatlarla da mümkündür bir neçə santimetr boyun artırılması. Təbii ki, burada insanın öz seçimidir. Yox, hər halda məsləhət görmürük. Biz çarə verici olaraq heç kəsə cərrahi müdaxilə, cərrahi əməliyyat arzulamırıq. Ona görə ki,
Bu herhalde Allah bizi ele yaradır ki heç bir şeyi artıq və əski verməyib. Sadəcə olaraq müəyyən bir həyat tərzimizi səhv eləməkdən və yaxud da ki ola bilsin genetik olaraq, yəni nəsildə olan problemlərlə bağlı. Biz ya uzun oluruq, ya balaca oluruq, ya görürsünüz ki orta bəstəboy oluruq. Bütün bunların hamısının sonunda odur ki əsas insanın daxili aləmidir. Əsas insanın daxili aləminin zənginliyidir. İnsan özünü lap balaca boy ala bilər, amma çox hündür hesab eləyə bilər. Amma çox böyük insanda, yəni çox hündür insanda özünü çox balaca və yaxud rəzil hesab eləyə bilər. Bütün bunlar insanın psixoloji durumundan asılıdır. Əsas məsələ demək özümüzü kökləmək, özümüzü düzgün istiqamətə yönəltməkdir. Bunun üçün həmişə daxili, ruhi və xarici aləmimizi bir-biri ilə təmasda zənginləşdirməliyik. Bunun isə birinci səbəbi, birinci əsas demək, işi oxumaqdır. Yəni, insan daim elmlə məşğul olmalıdır. Peyğəmbərimiz demişkən, qəbr evinə qədər oxumaq, elm oxumaq, elm almaq. Elmdən alınan ləzzət, elmdən, bəlkə bilirəm, mənim üçün belədir, elmdən alınan ləzzəti heç bir şeylə əvəz eləmək olmur. Nə çörəkdən aldığınız ləzzətlər, nə dünyanın gözəlliklərindən, elmdən alan ləzzəti heç bir, əgər el olmasa... İnsan inamlı olur özünə. Hə, həm də el olmasa idi, alimlər kəşflər eləməzdi. Bu kəşfləri eləyən adam, alimlər elə bilin ki, üzr istəyirəm, ən gözəl bir ləzzət, dünyanın ən gözəl ləzzəti ki var ki, insan üçün müəyyən bir erotika, nə bilim, nə və s. və s. və s. bütün bunlardan da üstündür. Yəni, sevgindən də üstündür bəlkə də o elmdən alınan ləzzət. O anda görünür ki, buna görə də həmişə elm öyrənmək, elm oxumaq, elmdən ləzzət almaq lazımdır və daxili aləmdən, xarici aləmin bir-birindən mütənasib zənginliyi insanı həm uzun göstərə bilər, həm aşağı göstərə bilər. Bir də bizdə bir yaxşı məsəl var, deyərlər ki, paltarına görə qəbul elədilər, amma ağına görə yola saldılar. Və elə olmaq lazımdır ki, indi hər halda bugün heç paltarlı pis gəzən yoxdur, amma ağılına görə yola salmaq. Yəni, hamını qəbul edirlər, amma yola salmağı bilməyəm. Yola salmaq məsələsi biraz başqa cür olur. Və sadəcə olaraq bir xatırladım ki, artıq Herbafloora jurnalının bu ay oktyabr buraxılışı satışa çıxarıldı. Tez-tez yazırsınız ki, hardan alaq? Mən də deyirəm ki, köşkdən alın. Yəni, qəzet köşklərində bu jurnallar var. Əgər oradan tapmasanız, poçtamplara müraciət edin. Əgər oradan da tapmasanız, 012-437-28-10 nömrəsində zəng edin və bu jurnalı əldə edin. Qaldı ki, bu jurnalın bir çox məsələləri var ki, onu, məsələn, burada, baxın, 5 dilimli dam otu, sonra yaşıl cənnət qara qarağat haqqında, sonra anadan gəlmə inkişaf qüsurları, çox maraqlı bir şeydir. Bax, indiki xarımın sualı ilə bağlı anadan gəlmə. Sonra yorğunluq və yaxud da ki, çarə verilişində gedən bütün bizim o ki, danışırıq əvəzində reseplər deyirik. O reseplər də burada çap olunur, ona görə də istifadə eləyək. Həmçinin də son zamanlar SMS-lərin də müəyyən qismini biz burada cavablandırmağa vaxt tapmırıq. O SMS-lərin də müəyyən qismi, bax, bu jurnalda demək olar ki, çap olunur. Bunu xahiş edirəm, nəzərə alasız. Ona görə də 437-28-10 nömrəsində zəng vurun və Herbaflora jurnalını əldə edin. Və bundan başqa xatırladıram ki, Herbaflora şirkətinin fitoklubları fəaliyyət göstərir. Fitoklublarda da müalicə ala bilərsiniz. Elə bayaqları xanım dedi, boy məsələsi, boy məsələsi ilə də bağlı fitokluba gedə bilər. Belə ki, dəyərli məsləhət almaq üçün getmək lazımdır. Fitoklubların nömrəsini xatırladıram, 012-561-8501, 012-492-2346 və 012-492-2346 və 2953. Bu nömrələrə zəng vuraraq fitoklublarla əlaqə saxlaya bilərsiniz. Bundan başqa xatırladıram ki, Herbaflora şirkətinin bütün məhsullarını həmən fitoklublardan topdan satış qiymətinə gedib ala bilərsiniz. Və 30 adda insan sağlamlığına xidmət eləyən, məsələn, şəkərli diabet üçün, bax elə bu cinsi zəifliyi üçün, boy artımı üçün və s. üçün 30 adda salatlar və məcundan hazırlanır ki, fitoklublarda gedib bundan alıb istifadə eləyə bilərsiniz. Belə ki, çox keyfiyyətli məhsullardır. Elə dünən də daha bir məlumat verdim ki, son zamanlar, demək, Herbaflora şirkəti xaricdən dünya ölkələrində istehsal olunan və istehmal olunan, yəni qəbul olunan bütün çayları fitoklublara gətirib, ona görə hansı ölkənin çayını istəsəz, oradan əldə eləyə bilərsiniz. Belə, bizim suallarımız çox, telefonumuz gözləyir, bir telefonu qəbul edək, sonra SMS-lərdən yenə də oxuyum. Alo!
Alo. Bəli. Salam Fikrət müəllim. Aleyküm salam. Salam sizi, həkimlərimizi. Dünən siz şəkərli diabetlə əlaqədar məlumat verdiniz. Bəli. Mən çatıb baxa bilmədim. 60 yaşa şəkər norması nə qədər olmalıdır? Xanım, demək birinci sizə bir məsləhət verim, kiçik bir məsləhət. Demək, əgər bir verilişə baxa bilmirsinizsə, Herbaflora şirkətinin saytı var, internet saytı var. 3w.herba. Mən indi kompüterin yazısı girə bilmirəm. Aha. Herba. Amma yenə də hər halda indi kimsə bir yaxın adamlarınız, yəni verilişə baxmaq üçün deyirəm. Deyim ki, sizə deyim ki, 2010-cu ildə bir dəfə yoxladılar məndə şəkərin miqdarı oldu, 139. Dedilər, sizdə meyillikdir. Ondan sonra elə bir yuxarlıq deyil, bu cüzi bir şeydir. Hətta 150-yə qədər götürülür norma. Eləmi? Eləmi? Çünki mən hər ay mayinə olunuram. Bir dənə keçən ay biraz özümü qorumadım, təhrizimi. Üzüm yedim, qarpız yedim. Uşa gəldi, çıxdı 143-ə. Xanım, bir söz soruşum sizdən. Yəni, sizdə şəkər xəstəliyi təyin olunub ki, şəkər xəstəliyi var sizdə, yoxsa? Yox, xəstəlik yox. Şəkərə meyillik təyin olunub. Şəkərə meyillik təyin olunub. Yəni, insulin məsələsi problemi yəqin var, yoxsa mədəaltı vəzinin problemi var? Mədəaltı vəzdə məndə narahatçılıq olub. Mən ona qarşı çox malicə götürmüşəm. Aha, oldu. İndi mən bilmək istəyirəm. Bu, siz dünən zeytun dediniz dəmlə, yatağını, sonra yer alması. Bunları mən qəbul eləyə bilərəm mi? Bəli, bəli, çox rahat qəbul eləyə bilirsiniz. Topinambur yer alması qəbul eləyə bilərsiniz. Heç narahat olmadan onu özdə topinamburu pişirib də yiyə bilərsiniz. Yəni, bir balaca pörtüb yiyə bilərsiniz. Onu çay kimi dəmləyirəm, elə mi yatağı? Yox, mən zeytunun yarpağını çay kimi dəmləyə bilərsiniz, tutun yarpağını çay kimi dəmləyə bilərsiniz, lobyanın qınını çay kimi dəmləyə bilərsiniz. Amma topinamburu isə həm pörtüb, həm də belə çiy şəkildə yiyə bilərsiniz, daxilə qəbul edə bilərsiniz. Bir şey də deyim. Və bir də söz dedim ki, propolis, vərəmum, gündə əgər sizdə çox hal-hazırda kəskin heç problem də yoxdur, şükür Allaha, siz belə bir şey eləyə bilərsiniz. Gündə bir noxud boyda propolisi çeyniyib daxilə qəbul edə bilərsiniz. Həm mədə altı vəzini müalicə edir. Bu nədə propolis nə olan şeydir? Aha, bu biraz qəris məsələ oldu. Oldu xanım, vaxtımız dardı, mən sizə cavablandırıram. Sağ olun, təşəkkür edirəm. Propolis nə deməkdir? Propolis arının məhsuludur. Sağ olun, təşəkkür edirəm. Bu arının məhsuludur, muma oxşuyur, parafini oxşuyur, amma bir qədər kəskin iyi və kəskin dadı var. Arıçılara müraciət eləsəz, onlar sizə həmən o propolisi, yəni vərəmum Azərbaycanlıda, vərəmumu verə bilərlər. Odur ki, bundan gündə bir noxud boyda çeyniyib, sonra utsaz, mədəaltı vəzinin xəstəliyindən yavaş-yavaş qurtula bilərsiniz. Bundan başqa mədəaltı vəzini xilas eləmək üçün belə bir müalicə vasitəsi deyim ki, bir ay, ildə heç olmasa, iki dəfə bir ay bundan istifadə edin. Qreçka, qarabaşaq deyilən, qreçkanı götürün, yuyun, axşamdan bir stəkanın üstünə yarım litr qatıq tökün, səhərə qədər o şişəcək, qıcqıracaq bir qədər yüngülcə, onu 3 yerə bölün, alınan məhsulu 3 yerə bölün, gün ərzində 3 yerə bölünmüş məhsulu yeyin. Çalışın həmən anda yağlı, qızarmış, duzlu, sirkə və s. məhsullardan istifadə eləməyin. Və bu məhsulu qəbul edib 10 gün qəbul edirsiniz, 10 gün fasilə verirsiniz, sonra 10 gündə yiyirsiniz. Bu eləyir cəmi bir ay. 20 günü qreçka qatıq, qalan 10 günü isə boş. Bu, mədəaltı vəzini şılaqlardan təmizləyir. Bilirsiniz ki, mədəaltı vəzini bəzən kalsinasiya, yəni şılaqlar tutulurlar və mədəaltı vəzi özü-özünü yeməyə başlayır. Oradan olan fermentlər kənara çıxa bilmir və özü-özünü yeməyə başlayır və ona deyirlər, bəzən görsən ki, kəskin pankreatit alınır və yaxud xroniki pankreatit alınır. Buna görə də siz yaxşı olardı ki, mən deyən məsələdən istifadə eləyəsiniz, ildə iki dəfə. O zaman demək olar ki, mədəaltı vəzini qorumuş olacaqsınız. Təəssüflər olsun ki, reklam vaxtı yetişdi. Biz reklamlara ayrılırıq. Qısa fasilədən sonra bir yerdə olacaq. Çarə efirdədir.